Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bir gündə bizim həyətimizdə bünövrə qazıntı işi tamamlanmaq üzrədir, təxminən bir sahada yaxın işimiz qalıbdır. İnşallah bir saatdan sonra bünövrəmiz tam qazılıb və ustalarımız uşaqlar tərəfindən karkazın hörülməsinə başlayacaq. Hamınıza şahatlıq olsun, Vüsal qardaş da bu günlərin köməyə gəlibdir bizə, həmişəki qaydada. Allah canını sağ eləsin, ömrünüzün eləsin. Allah çox-çox xeyir versin inşallah. Allah kömək eləyən qardaşlarımız canını sağ eləsin. İnşallah tikib başa çatdırarsın, Allah kömək eləyən inşallah. Allah xeyir versin. Çox sağ ol, var ol. Uşaqlar, siz də yorulmayasınız, əliniz bolunuz var olsun. Eşdim Rafiq itibdi, Akubda. Səhliyər. Dedilər ki, Rafiq axşamdan itib tapa bilmir, çıxa bilmir səngərdən. Rafiq bir, Elşən birəm qəbul. Rafiq bir, Elşən birəm qəbul. Buradasan. Axşam bir izləyəcimiz gəlib ki, Elşən, sabah da o uşaqları bir növrəyən qaçsalar, heç birini tapmayasın. Bir növrəyən içində isə yerə çıxarlamayasın. Yox, deməli, əzizləcə, bizim dünyamın özü də gəldi, yerimiz boşnaqdır. Dünyamın, bax, bünövrənin dərinliyinə bağlı izləyəcilərimiz izahat istəyir ki, bax, dünyamın qardaş açıqlama versin ki, niyə onu bu dərinlikdə qazır, səbəb nədir? Səbəb, bura məhlə torpağıdır, müəyyən yerdə töymə torpaq var. Yumşaq, boş olduğuna görə bünövrəni biz etibar edirik ki, səhər çatlamaq evdə problem olmaz. O məqsədlə biz bunu öyrənir, dərin həm də enli edirik ki, tondaş söhbəti var, saxlamaq söhbəti var, hörgünün. Ayağımızın altı taf olsun. Çox güzəl. Bəli, düzdür, biraz xərci, o birisi bunu öyrənirə baxan yerdə biraz xərclidir, amma elə bir ki, iş gördük. Yəni, keyfiyyətli iş gördük. Çox güzəl. Deməli, əzizləcələr, hal-hazırda biz gedirik almaturların, hamıtların alınmasına və işimizi inşallah sona qədər çəkib göstərəcək sizlərə. Deməli, əziz izləyicilər, hal-hazırda tikinti materiallarımız da gəldi. Gördüyünüz kimi, deməli, 55-in 55-ə 300 ədəd xamıtdır və deməli, 84-ü 54 ədəd də 54 ədəd də 18-di almaturdur. Yəni, bu materiallar bünövrənin bünövrə üçün istifadə olunacaq. İnşallah hesablama edəcəm videomuzun sonunda dünənlə bugün nə qədər tikinti materialına pul vermişik və əlimizdə nə qədər pulumuz qalıb onu gedəcəm və göndərilən dünənlə bugün göndərilən vəsaitlərdə kimlər tərəfindən göndərilir hesablayıb deyəcək. Deməli, dünən mən çəkilişimi də qeyd etdim ki, Rusiyanın Seryabski şəhərindən, İmişli rayonunun Sərxanlı kəndindən tərəkəmə əmək qeyd etmiş ki, bir maşın qumun pulunu göndərəcəm, 7000 rubl əmək təxminən bir saat bundan qabaq həmən vəsaiti də göndərdi. Kənan balamız da bu günlərin bizim köməyimizə satıbdı. Allah sağını sağ eləsin. Kənan bala, necə sən, nə var, nə yox? İş necə gedirik? Yaxşı. Sağınıza qıtmət olsun. Günah olsun, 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 faydalıyasın. Çox sağ ol, Kənan Allah. Allah göndərirlər də canı sağ olasın. Allah onların öbürlərini günə. Çox sağ ol, Allah sağını sağ olasın. Sizlə bilə. Sağ ol. Əzildi bir ürün. Əzilmədin ki? Yox, yox, yox. Yemək hazırdır. Yeməyə güc deyilim. Bax, dünənlərim. İzləyəcilərimiz narahatçılıq edir ki, ustaya qreska vermək olmaz. Qreskanı deyə pişirərsiniz, özünüz bekar olanda yeyərsiniz. Nədir bir menu nədir? Bozbaşı. Bəli, gözəl mal ətindən hazırlanmış bozbaşdı bugünkü ustalarımızın yeməyi. Bəlkə bir söz deyərsiniz. Allah təala. Sizə bu kömək eləyənlərin canın sağ eləsin, gün o gün olsun, Ruslanın ad gününə qədər bu iş qutarsın, onlara bir ana kimi çox böyük hörmətim var. Allah onların köməyində dursun ki, sizin köməyinizdə durur. Allah qardaşlarım bol eləsin, onlara ən əsas
Şirin can sağlığı arz edirəm ki, onlar belə bu, hamıya belə yardım əllərini uzadılar. Allah köməklərində dursun. Nasıl? Allah köməklərində dursun. Nasıl? Sizin nə ilə sözünüz var? Buyura bilərsiniz. Hər birinə təşəkkür edirəm. Allah canları sağ eləsin. Allah sözlə ifadə eləmək ona mümkün. Mümkün deyil. Bu işi sözlə ifadə eləmək olmur. Nə bilim, Allah talanın altında ən böyük sahab işləri görürlər. Biz sözlə onlara nə deyək? Böyük hörmətimiz var. Allah köməklərində dursun. Amin, şükürlər. Bu yaxşılığın qalanda söz qatırıq, deyək. Amin, amin. Deməli, əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, istərdim sonuncu səfər bizə yardım göndərən şəxsləri adlarını qeyd edəm. Dünən qeyd etmişdim, kimlər hansı yardımı göndərmişdi. Deməli, sonuncu şəxs 7000 rubl bayaq qeyd etdim. Selyabiskidən imişli rayon Sərxanlı kəndindən əmimiz 7000 rubl. Qumun alınmasına göndərib, 1000 rubl Sabirabadlı qardaşımız göndərib, 1000 rubl Bərdar rayonunun Məşədi İbişli kəndindən bir qardaşımız göndərib və 1000 rubl isə Masallı rayonunun Abbasbəyli kəndindən Rasib qardaşımız. Ustalarımızın, fəhrələrin konfet, şokolad, şirniyyat alınması üçün vəsait göndərdi. Allah hər birinin canını sağ etsin, ömrünü uzun etsin. Deməli, dəyərli izləyicilər, biz dünənlə sonuncu hesabatımızda qeyd etdik ki, əlimizdə 336 manat nəqd şəkildə vəsaitimiz var. Yəni, 22 nəfər şəxs evimizin tikintisinə cəm şəkildə vəsait göndəribdir. 336 manata qədər, 336 manatdan indiyənə qədər göndərilən ümumi vəsaitləri hesablayacaq. Görək, cəm şəkildə nə qədər vəsaitimiz var. Deməli, 10 min rubl. Qeyd etmişdim, Lənkəranlı qardaş göndərmişdi, 9000 rubl Masallıdan olan qardaşımız göndərmişdi, 1000 rubl Gədəbəyli qardaşımız göndərmişdi, 500 rubl Tümey şəhərindən Gəncəli İlham əmi göndərmişdi, Mingəçevirli qardaş 500 rubl göndərmişdi, Elman qardaş və Ufa şəhərindən Cəllabatlı Sənən qardaş siqaret pulu göndərmişdi, 1000 rubl Şəmkir rayon Çinarlı qəsəbəsindən Elməddin qardaş göndərmişdi. Bu, yəni, dünənki göndərilən yardımlardır. İndi dünənlə indiyənə qədər, əlimizdə nə qədər vəsait var, onları mən qeyd edəcəm. Deməli, 10 min. Burada, deməli, dəyərli izləyicilər, 7 min rublu hesablamayacağım, çünki həmən vəsaitlə qum alınacaq. Misal üçün, 500 rubl siqaretə göndərilib, onu dünənlərimi almışam, hesablamayacağım. Və 1000 rubl qardaş Masallı rayon Abbasbəyli kəndindən Rasif qardaşın göndərdiyi 1000 rubl isə hesablamayacağım. Yəni, hesablamadığım məbləhlərin qarşısında minus işarəsi qoymuşam ki, yəni həmən vəsaitlər başqa istiqamətdə sərf olunacaq. Bu sözünə, deməli, 10 min, 19, 20, 21, 22, 23, 24 min rubl. Yəni, sonuncu evin tikintisinə 24 min rubl vəsait göndərilibdir. 24 min rublumuzla 626 manat vəsait edir. 626 manatında üstə gələcək 336 manat köhnədən əlimizdə olan vəsait. 336 manat bərabərdir. Bu da edir cəm şəkildə 960 manat. İndi biz 960 manatdan dünəndən bugün tikinti materialına xərclədiyimiz vəsaitləri çıxacaq. Deməli, dünən 80 manat işe belə vermişik. Deməli, 300 manat xamıta vermişik. Deməli, bu günlərim almaturun alınmasına yol pulu ilə birgə 540 manat vəsait ödəmişik. 540 manat almatur. Almatur. Deməli, almatur, xamıt, şeybil. Hələlik bunlardır. İndi simentin də vəsaitini, indi sabahların biz əgər betonu tökəsi olsaq, bildiyiniz kimi elan etmişdim. Tovuz rayon sakini Elmar Valanın atası qeyd etmiş ki, 60 kisə simenti istənilən
inşaatdan götürərsən, vəsaitini mən göndərəcəm. Deməli, şey belə, hamıta, almatura ödədiyimiz vəsait 540, 300 və 80 manat. Bu da cəm şəkildə edir. Deməli, əlimizdə var 960 manat. Deməli, 960 manat. Deməli, 960-dan çıxacaq 80 manat şey belə verdiyimiz pulu. Deməli, çıxacaq 300 manat hamıta verdiyimiz pulu. Və çıxacaq 540 manat almatura verdiyimiz pul. Hal-hazırda, dəyərli izləyicilər, əlimizdə 40 manat ehtiyat vəsaitimiz qalır. Deməli, yazıram bura 40 manat minus şərti. Üstə gərək bağlayacağım ki, yəni əlimizdə olan ehtiyat. Deməli, 40 manat ehtiyat pul. Bura qədər, dəyərli izləyicilər, göndərilən vəsait özünüzdə gördünüz, şahid oldunuz. Yəni, 960 manat evin tikintisinə göndərilmişdi. 960 manat. Və digər şəxslərin göndərdiyi vəsaitlərdə qarşısına minus işarəsi qoymuşam. Yəni, özüm də qeyd etdim, hansı istiqamətlər xərclənməsinə gördüb şahid oldunuz. Deməli, beləliklə, dəyərli izləyicilər, hələlik olaraq 22 nəfər şəxsin dəstəyi ilə bura qədər biz iş görmüşük. Yəqin ki, digər şəxslərin də dəstəyi ilə yerdə qalan işlərimizi tamamlayacaq. Və onu da qeyd edim ki, əziz izləyicilər, biz ola bilsin ki, evimizi bir mərtəbə etdik. Yəni, aşağı mərtəbə olmayacaq. Yəni, 5 kubik, kürsüyə qədər 5 kubik və kürsüdən yuxarı. Həmişə ki, yəni, normal qaydada tikintimizi aparacaq. Çünki axşam biz fikirləşdik ki, bu qaydada tikəsi olsa vəsaitimiz çox gedər. Onun üçün də çalışdığımız qədər minimum dərəcədə vəsait az geçsin. Ola bilsin ki, indi mən bunu sizlərlə də məsləhətləşəcəm. Deməli, evin koridoru, hamamın içərisi və mətbəx torpaqla dolar, üstə istiyaş qabı verilər. Ki, pol taxtasından tirdən istifadə olunmasın, vəsaitə qənaət olunsun. İnşallah qərarını yenə də sizlərlə öz fikrinizi bildirərsiniz. Yəni, bunu mən bu qaydada etməkdə vəsaitə qənaət etməkdir niyyətimiz. İnşallah. Belə, hesabatımız bura qədərdir, dəyərli izləyicilər. Özünüz də gördünüz, şahid olduz. Hələlik olaraq 40 manat əlimizdə ehtiyat vəsaitimiz var. Gəl, Kənan, gəl bura, ürəyim, gəl bura. Tahir, ay Tahir. Gəl, gəl, yeməyimi soyur. Çörəyimizi yeyin. Gəl, qardaş, gəl. Şorabadan həyat olmaz. Ay Tahir, gəl də qardaş. Dəyən əskərlikdə səngər qazmaqdan doymamısan. Həlini yüqə qadanam. Şələ, Kənana yeməyi özün çək ver. Sən gəl də bölüşün, götürəm. Eşək qara tikər, Kənan balıya qara tikər. Allah, sən gəl də bölüşün. Nuş olsun, uşaqlar, nuş olsun. Sağ ol. Demirdim, mənə düşün. İcazə vermədi izləyicilərimiz. Şələr, yeməyin adi
menyuda nəzarət edirlər izləyicilərimiz ki, olmaz. İşçilərin, işçilərin yeməyini güclü eləmək lazımdır. Ancaq, əziz izləyicilər, dünənki qreskanı bax, şəxsən uşaqlar özləri sifariş etdi. Hətta bizim Tovuzdan qonağımız da gəldi. Zəng vurub ki, o qreskanın menüsünü, reseptini bizə deyin. Çox gözəl pişmişdi. Deməli, əziz izləyicilər, dünən bizim mətbəxdə izləyicilərimiz deməli, butulkada marturşusunu görmüşdülər. Sanki spirt olduğunu sann etmişdi. Dostumuza da mən yazdım ki, yəni bizim evdə ümumiyyətcə spirt içki heç kəs qəbul etmir. Sadəcə olaraq butulkada marturşusu var idi. Deməli, dəyərli izləyicilər, əziz qardaşlar, ola bilər ki, kimsə qurban kəstirmək istəyər, fikirləşər ki, işimiz var, onun, yəni işimizin olmasına baxmayaraq, istənilən an, istənilən vaxt qurban kəsməyə biz hazırıq. Yəni, bilirsiniz ki, qurban kəsilməyinə qaryada kişi xüsusən də özü iştirak edir. Yəni, fərqi yoxdur. Kimin qurbanı olsa, günü bugündən kəstirə bilərlər. Belə, dəyərli izləyicilər, əziz böyük ailə izləyicilərimiz, birinci çəkilişimizi yekunlaşdırmaq istəyirəm. İnşallah ikinci çəkilişimiz də olacaq. Görülən işlərlə bağlı sizlərə məlumat verəcək. Allah sizləri qorusun, Allah cəmi Azərbaycanımızı qorusun. Allah bütün görülən işlərimizə də xeyir versin, inşallah. Amin. Thank you.